لا إله إلا الله، لا إله إلا الله، لا إله إلا الله. ارواح جمعی انبیاء، اولیاء، اوصیا، شهدا، صدیقین، صالحین صلوات احسان الله. Benim işte var idi meclisi gibi cidde onun adına dairdi şehit çağızını itirdim özü Alipur Ali şühedai müdafiin haram Allah bizim hamımızı şehid müdafiin haram elesin sert elesin Amir el-Mumunun bu da el-Mumunu şehid yani şiyeler hamız şehid diler hamımız müdafi hərəmi xub məratib vardı da onlar ali mərtəbiyyət satıb Allah bilə hərəbi məhəbbət şəhidi elər səni şəhidi məhəbbət olan xoşallarına məndə biri de insanlar bu cürdür da onların adını yad eləyəndə adam cozunki adam ah çəkə həsrət yiyə bizim bir şey yoxumuz fəqət onlar adamın qəlbinə elə bil bəzi səfirlər, bəzi həsrət ha. Bəli, şühədai müdafiə hərəmin ruhinə şəhid bəli, Alipur Muharram Alipurun ruhinə ki, Suriyədə şəhid olub şühədai müdafiə hərəm Zeynəb salamullah əleyhə cəmi şühədə والدین ذوی الحقوق اساتید خصوصا حضرت امام روحنه صلوات احسان الله اللهم صل علی محمد و آل محمد صلوات هر درد درمان دو ده بلیسن یوخ صلواتن شاهلق علمه اولار عالم نجر بو صلوات باشه دوشسن هر ندیسون چلید دی صلوات müzd istəməcənə salavat deyəndə elə salavat deyəcəm Allah özünə müzd verir, versin tamamı cirehləri açar təmrin elə görəsən nəsən nə var xub, öz səlamətdə xatir səlaməti xanavadın şəfai mərizan rəfi ciriftari, ciriftaran hər kəsin, hər müşkili var həyatında, zindəcisində xanavadəsində hamısı həll ola inşallah bu gecə əli dolu gedəsən kif eləyəsən inşallah və cəmi hazırın salamətliyinə xüsusən məqam məzəm rəhbərinin salamətliyinə cəlb-i təvəccüh Moğla sərvərimiz İmam Zaman aleyhissalam bir gözəl salavat ehsan elə Bu gecə neçə cəhətdən qabili bəhs edir. Eləyə bildik bəhs eləyək. Biri o ki, ətrubuy şəb-i qədridir. Leylətül qədr bədi hədisdə də varımızdır. Qədr gecəsi məmulən hava bir tər olar, yağışqanlıq olar. Bəli, əlamət-i şəb-i qədridən rivayətdə yazılıbdır. Bəli, mən məmulən adətim budur ilə salıhay sal gerçi Təbrizdə mən bərə getməmişəm ilə tamam bir 20 neçə ildə Ərdəbildə mən bərə getmişəm. Şəb üstü sövumda Şəb-i Qədr-i Raci bəhs elərəm. Əzəməti Şəb-i Qədr-i Raci. Sunnuən o Əmirul Muminin məhəbbəti qələbə çalıydə bizə و چشش محبت امیر المومنین علی ابن ابی طالب علیه السلام قطعا بسیم
چچی و وادیه چی؟ امیر المومنین علی ابن ابی طالب علیه السلام بارسنده و مطالب دیم بی شهید محبت الاسان و شهید محبت الاسان شهید محبت علی هموز شهید انشاءالله. اگر دریا زوشه بیده گالا بلر نه همینی سل آپارده امیر المومنین سل زارده بی جزه جورم بیزم هموزی سیل ولایت امیر المومنین بی جزه بی آپارا آرا آپارده دریای توحیده ماز دریاییم و دریا می رویم ماز بالاییم و بالا می رویم ما بس بر اساس قانون اینا لله و اینا الیه راجعون ذکر زندگی لویده قانون بود اینا لله و اینا الیه راجعون عارفان معنا الیس معناسو بوده ما ز دریاییم و دریا می رویم ما ز بیجاییم و بیجا می رویم عارفان معناست. اللهش به کاسه معرفتی دلدرسان به کاسه به معرفتتان باش رسه کسان بو شراب تهور ده ها معرفت شراب تهور ده انسان پاچلی بره نقدر ایچه بلیسن او شراب معرفتتان عالمده میره هر نیا باقسان به خمخانه معرفت ده ها هر اینو باقسان می کسا کروزه ده آدم جام معرفتین دلدرماغا همه عالم توی یک خمخانه اوست دل هر ذره پیمانه اوست. خرد مست و ملائک مست و جان مست زمین مست و زمان مست آسمان مست هم عالم مست دیدن همسنه الله می معرفت سیرده با عالمه یوسف بوه لله ما فی سماواتی و ما فی الارض یعنی عالم هیچ بیرسی یزین گرمی همسی دهی عدمی هر نوار سنسن تسبیح یعنی توجه به حقیقت مطلقه تمام عالم توجه بر حقیقت مطلقه وقت بیر حقیقت مطلقه بر عالمده پس حقیقت یخده عالمده نه اوز رو بخیسم او خیال لوش عدمی او هی او دریادن سیلد جلی سیلد علیدن دعی بیزه دلوی شلی واری واروخ یوخ اوخ دلدره ایلر بیزه اون معرفتتن اچمک بود چشمی معرفتتن بی معرفت ما باش در من مزید عشق چه اهل نظر معامله با آشنا کنند من مزیدیش یعنی هر نقدر عشقی آرتوسون معرفتی آرتوسون عشقون آرتازش بو عشق وزیر شراب تهورد اولدره آدامی معشوق اولدره عاشقی عاشق قال میوزینم هر لحظه اولی معشوقی مثلا عدم اولی عدم اولسون گناه درسه حب علیین حسنه لا تزر رو مها سیعتون امیر المومنون محبتی بیر حسنه دید دا جناه انسانا یول تاپا بلمز صد برار انسان دورنه جناه اصلا نفوز ایلیه بلمز یعنی شیطان نفوز ایلیه بلمز شیطان یول تاپا بلمز عزوه صد بر اطرافا تا شیطان نفوز ایلمزن صد الهی ولایت عشق علی اما معرفت تانی تانی این هم دیلن ناصرالدین شاه شعر دیب دیب دیشی ناصر تو به روز جزا شافعت علیست باکی نداشته باشو گناه کن دیمیلی بعضی آدملار علی دارم چه غم دارم دیب ناصرالدین شاه دیلن ناصر شاعر دیب ناصرالدین شاه دیب بعضی دیب دیشی ناصر تو به روز جزا شافعت علیست باکی نداشته باشو گناه کن یاته یخود امیرالمومنین جوری حسد بوده چی ناصر یقین به روز جزا شافعت علیست
شرم از روح علی کن و کمتر گناه کن. شرم تا پاس معرفتی چی بذار شرم جتره، حیا جتره بذار جناه نمیه. اللهون حلالو کتاران دوی نیه جناه نه چون کتار با اللهون حلاله. حتی جده پتیدات حلالاره دی اتنایی نمیه سن من اوزنا با حسان جوره نه اندازه معرفت ده یخارج دیسن او اندازه ایلیه بیلی یادام امیر المومن بارسند دانشه و ایلا تا عالم خامده ای نه جوره ایلیه بیلی بیلی پختجی نمنه تا عالم انسان وارد اولمانوشوی نه جوره بیز انسان تعریف ایلیه بیلی انسان کم ده او چه به تمام معنا انسان دن اون نه جوره تعریف ایلیه حافظ özünə حافظ بلا دی حافظ مردی زکننده خیبر پرس استیزم بیدن کمدی مرد کمدی کمی فتوتی var فتا دا عالمده کمدی فتا زکننده خیبر پرس خیبر داغداندن سوال او دو لا فتا الا علی لا سیف الا ذوالفقار مرد او دو جوان مرد او دو Cavan odur. Şəhvətə yıxılamdır cavandır. Gözün kontrol edə bilmir. Fəqət axşamıcə şuğulun olub gözümü otarmaq. O da oldu kişilik. O da oldu hünər. Nəsən xeybət sındıra bilərsən. Hər zamanda xeybər var. Demək ki, səhiyyun ismi sındıra xeybərdir. Cüceylə xeybər. Amma gələk əli olasan. O da rivayet deyir, Ali'nin şiyeleri dağda cəydə, Səhiyyun ismi. Pəs Əlevi olması olmaz. Kim dindi Ali sifət olacaq, onun əliyle fəth olacaq. Sən olarsan ya. İnsanın cəmiyyətini var inşallah. Qurədi da bizim adımıza Allah vurar. Allahın lütfi var. Mərdi zikənəndi xeybər pors. Hafiz. Mərdi zikənəndi xeybər pors. Bundan yuxarı əsrar kərəm zıxacı qəmbər pors deyiz desin əsrar aləmdə başa düşəsən sirr ilahi əsrar kəramət insanıdır hələ ged və əlinin qulamı ilə diz bir diz vur gör bir dizin qəmbərin dizinə dəyə bilər Allahu əkbər dizin qəmbərin dizinə dəyə gör hara çatarsan Fizzə sənə bir baxa gör nə olarsan orada böyüyüb də gər talib-i feyz bi sidqi hafiz sərçişmi an zi saqi kosər pors saqi kosər kimdi? Ali sərçişmi feyz Ali'di Əlidən o. Bağ mərifəti üzvü açıqın. Ravi bina şəxs idi, imamı Kamil-i Təmmar. Kamil-i Təmmar deyir ki, imam-ı Sadıqın məhzərində idim. Demək, səndən bir sual eləyim. Mənə bir sualıma cavab vericinəm. Sualın nə mənədir? Ərzələdim, coyldu fidaç. Hədis nəqli deyilə ki, Əmir-ül-Müminin dedi ki, Peyğəmbər axər ləhzəsində ki, məni aldı qucağına, bir ləhzədə 1000 elmin qapısını üzümə açdı. Hər qapıdan da 1000 qapı açılıydı. Allah-u Əkbər. Əsrardır ha. Əlinin sinəsində sıxey. 2000 qapı mərifətdən üzünü açıq. Nə mənədir bu, yəni biz deyək ədəm idi, ədəm. Gərək 2 milyon, 2000 dedim, 1000-dən 1 milyon qapı, qapı üzünü açıq elmidən. Gərək 1 milyon qapı elmidən ki, əlinin üzünü açılı varıd olasın, onun əlinin barəsindən danışarsan. Və illə hətta
1000 qapıasıda yine əliyin olur ki, haqqını olmayacak. 1 milyon qapıasıda danışırsan, yine aşağıdır. Bura məqam-ı heyrətdir. Ağl bıfruşu, hünəri heyrətçü. Burada gerek ağlı satasan, heyran qalasan. Məqam-ı heyrətdir. İlahi zidni fiçə təhayyürən. Heyrət Allah'ın məqamda Peygamber Cəbrail'i keçmişdi, o xəlbətcə vardı olmuşdu. Hələ orada dua eləyir, deydi Allah məni heyran elə. Heyran elə. Hər mərhələdə gerek heyran olasın, yuxarı mərhələyə vardı olasan. Hələ desən, hələ aşağı mərhələ şirinliyi adamı qalsa suluşdu, uşağı yuxarı mərhələyə vardı olmayı. Elə biri də görürsən, bəzi rüyada, bəzi mükaşifatdan, təməssülatda, onun şirinliyi o əhli bilir. Qoyma insan mərhələyi bağla tərə varid ola. Gərək o qafıdan keçəsən, onu bağlayasən, yuxarı qafı açılə. Mərhələyi ali tərə varid olasan. Kamili təmmar deyir ki, ağa, doğrudan bu hədis düzdür. Peygamber hamı ifaza verirdi. Qoy bu yadımdan çıxar sənə demərə deməmiş keçərəm. Çünki mənim vəsət sözü yadımdan bir söz yadıma düşür. deməmiş deyəm sonra yadımda keçərdi heyfidir sözü təkmilləməyə. Gərçi əlini sinəsində sıxıb ki hədisi sənə təkmilləyəcəyəm. Əmirul mümininə buyurdu ki mənim köynəyimi çıxartma ha. Köynəyimin altından məni qus verərsən. Elə ki, loncumu bağladın, qus verdin, ondan köynəyimi çəkib əynimdən çıxardarsan. Amma elə biləksən, bu köynəyi neyniyəcəksən? Neyniyəcəyəm, ya Rasulallah, qurudacaqsan, onu bir dəsmala bükəcəksən, Yəmənə hədiyə yollayacaqsan, Uveysi Qərəniyə. öl də, öl bəşər, öz-özmə deyəm, öl də. Şirlədim, dənə məqazı açdın, hər yanı fətiribsən, dənə mədrək aldın da səndən yuxarısı yoxdur. Düşdü, səndən niyazın var məhsidə, mənbərə. Çoban idi, qoy mal otarı idi. Dəvə otarı idi. Peyğəmbər o axər ləhzəsində deyil, köynəmi yolu, köynəylə ifazat yollayı. Məcər qeyrəz buydu ki, Yusuf köynəyi yollayı, Yəqubun gözü açlayı, Peyğəmbərin köynəyi neynər? O pirahan neynər? Əgər ondan bir nəxçat eydi əlimizə, bir saf. Neynərdik? Biz də eləyə bilərdik, qafı açıq xəlaiqə deyək, hər kəsin müşkülü var, gəlsin. gəlsin, buyurdum, bir dənə nəxlə onun müşkülünü həll elərəm. Gör də, ondan əmir-ül müminin sinəsində sıxey. Həzrət buyurdu, ta məni sinəsini aldı, 1000 elm qapıdan açıldı. 1000 qapı elmidən açıldı, hər qapıdan da 1000 qapı açıldı. Mini minə zərb elə. 1 milyon, əlf, əlf. Bəşər nə başa düşürdü, bu? Bəşərin nə mərifəti var? O vilayəti tam-i ilahiyyə zuhur eləməsə, nə bəşər insan ola bilər, həqiqət insanı dada bilər, nə aləm-aləm insanı olar. Aləm-aləm-i ahənd, görməyəsən, bir-birini öldürür bəşər aləmdə. Hər kəsin ahəni tizdə, öbürsünü öldürür. Bu nə əqlidir? Bizlə o biyabanda qurdun nə fərqi var? Bəşərin o qurdun nə fərqi var? O da yırtıcıdır, bəşər də yırtıcı olubdur. Səbuiyyət bəşərə hakim olubdur. Bəşəri tüm mərifət qapısı açılmayıb, insan insan olmaz. Qüstə yeginə, tamam qüstün gerək, o mərifət qapısı ola. Bu gör, nəfsindən çıxa biləyirsən. Dedim, ağa, Şiələrin də üzünə o qapılar açılar, mümkündür bir nəfər şiə gələ o qapılar üzünə açılar, biz şiələrin. Bizə də 1000 qapı açılar, hər qapıdan 1000 qapı açılar.
جرای علینم وحدت تفاق ده. من چیم؟ مولا. مولا چیست؟ من ما یه چی روحیم اندر دو بدن. وحدت تفسون حضرولار ده. حقیقتنم وحدت تفسون انسان حقیقت بیرولی حقیقتنم ده. الفاظ دوی چی؟ الفاظدان دوی جان انسان ده هر نه دانشقنم کتار ما علماز ما نفیدت کلمات رب بشن کلمات رب کلمات پروردگار کتاران دوست علم خداوند میشه کتاران دو کتاران دوست اوریه وارد اولدون کتاران دوست نه دریالر مرکب اولا قلم جنجلر قلم اولا انسو جن کتاب اولا یازو کتارا بلمز Kur'an buri belki 7 tane de derya bu deryaların üstüne cehdi koşunu yazıp kurtarabilmezsiniz. Deryalar kurtarar. İlm ilahi, kelimat ilahi. Laye tenahadı. Kurtarmazsın diyor. Biz ne kadar cehl ediyoruz. Hüner-i Ebu Ali Sina bu dışı da bir megame çattım. Danistim ki nadanem. Eğer danistin, nadansan taze bu özü bir ilm idi. جدی سن یو انا بیلیم بیلیم سم یوخ این الانسان لیت خوا ان را استغنه و وقت توقیان الیز تاقوت اولا جیسه نه چی بیره چاتا جی بشر بشر تا جمان لی وارا من اولی تاقوت توقیان الی اللهم باباقم ده نه بشه تابی بشه تابی بشر نه تابو بشر چی چیده ده حد و مرز سندرابلی مرز انسانی سندرابلی بل یورید الانسان لیفجر امامه نست هر نه داغلسون حتی مرز اولماز آقا شیعلر بو مقامه چطا بلر یعنی بیزده بو معرفتی تفا بلی امام بردی یوخ اولماز چو خلصه شیعلر اونزنه بی قافو اصلی یا چی قافو مو ولایت تامه الهیه dedim ağa biz Ahl-i Beytun barasında danışanda Ali'nin barasında be andaze o bir milyon kapı danışıyor ya be andaze bir kapı o iki kapı imam buyurdu hiç biz şey diyor bu hadisin özünü okumasam olmaz fekale ma aseytum en tarvu min fazlina İmam buydu cümanın vardı danışığın bizim baramızdan ne sath idadı ne kadar ya hakikatten kanal gelidi danışıysan ma tervune min fazlina illa elfen gayru mehtufa her ne bizim fazlimizde danışıyorsunuz hatta bir babi ilmdedir bir elfi gayri mehtufadır bu hadis müşkül bir hadistir elfi gayri mehtufa yenemene مرحوم شیخ بهایی دی ایلممش الف الف بی راست یازی خط کوفیده الفی دالش کنده یازی در خط کوفیده الف غیر معطوفه بچی دوز یازلی نصف الفی معطوفه دی بویرده بیزیم بارمزده ندانشه سوز بی کلمه الفی نصفی دی نتابسوز بیزده Ne cür danışım Ali'nin barisinde? Ne cür danışaq? Hakikatimle öllük. Bilmiyorum ki yoksa biraz o deryadan cari oldu, hammam öldü. Hammam da kutfe hammam ki bana Emirül Mümin'in o kadrisi evveli Emirül Mümin'in bir kulliyat danıştı mümin beli olar, müttegi beli olar. Dedi ben doymayayım ya Emirül Mümin'in. Aç kapını deyicinin, Hazret'te coştu. Elə coşdi əhlin təqvanı vəsb eləməyə və hum bəl cənnətu kəmən rəauha və hum fiyhə münəəmun və hum bəl nağı kəmən rəauha və hum fiyhə müəzzəmun və hum fiyhə müəzzəbun ləuləl əcəlu ləzi kətəbəlləhu əleyhim ləm təstəqər ərvəhuhum fiy ətsadihim tərfətə ayn şovqan ilə səvab xovfən minəl iqab ağın nə dedi əmirul müminin müttəqi bir məqamdadır elə bil behişt və behiştiyanı görəyim
cəhənnəmi görək ki, nəcür cəhənnəmlər müəzzəbdir. O qəş oqli qayı pərvərdiqarı aləm var idi. Əgər o əcəl müəyyən ki, yazılıb 80 il nəmlin, 70 il gərək 40 il, 50 il bu aləmdə ömr eləyə. Əgər o əcəl müəyyənini zəncirləyib bu aləmdə saxlamasa, ləmmatu şovqən, şovqdan həmin ləhzə can verər, ölər. Həmman da bir seyhə çəkdi, öldü. دریا گلده سل آپارده دریا جوشده امیر المومنی داغده دا اردان بیدیکنه نده امیر المومنی خطبه شکشگیده ده ینهد رو انی سیل ولا یرقا الیت تیل علی اینو مکتبنده ایلشن نر آشگان امیر المومنی تو به تاریکی علی را دیده زین سبب غیری برو بگسیده ای اجر علی نجرم ده غیر علیه و چوره ازون قرار نقصان ظلمت دسن بی چرنده چراغ یاندر علی نجره سن بی فضیلت اخلاقی چرنده پیتیر او چراغ رو بی علیه بخواستان چون هر فضیلت اخلاقی مدن علی ده Ondan bir baxasan, tazə ondan görəsən, Əli kimdir? Əli kimdir? Əmir-ül-Müminin buyurdu, Və ləqəd təqəmməsəhə fulan ibn-i fulan xilafəti ceydilər Və innəhu ləyələm ənnə məhəlli minhə məhəlləl qod minərrəhə Onlar ki, xilafəti öz öhdələrini aldılar, biləydilər qeyri əlinin əyninə xilafət biçilməyib. Allah mənim əynimə biçib. Hər kəs, bəli, iddia eləmək öz yerindədir. Bəli, im müddəiyan dər tələbəş bi xəbəranənd. Müddəi hara, həqiqəti görmək hala. آن را که خبر شد خبری باز نیام ادعا چخت عالم دلان عالم بشریت ده بیتون ادعا ده لیبرالیسم کومنیسم نمیدونم با عالم ده اسم اسم چخار دیلارا ترکیس پارسیس نم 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 عربیس شیلیل بندن بی شی بار ایچین نیست ساد یوخت ایچین ده نیست ساد خیالات دو بهمیات دو انسان گره özün تاپا انسان özün تاپا دین انسانın özünü özüne veri əlini tapsın özü tapıbsan Əlini niyə istəyirsən? Çünki insandır. İnsan nəyin həqiqətidir? Mücəssəmi insaniyyətdir. Tamam insaniyyətdir. Tamam insaniyyətdir. Bəl-bəl o nəqlidir, o nivisəndiyi qərbidir, cami şinasdır. İndi o cami şinasda oxuyub, indi nə başa düşüb Əlidən? Əlini nə bilibdir həmin cami şinas? Nə əndazıb cami şinasda? Eynə ki, cami şinası ilə Əliyə baxıyıb. Hər kəs öz eynəki ilə. Biri karguzardır, eynəki karguzarı ilə Əliyə baxıyır. Biri şücadır, eynəki pəhlivanı ilə Əliyə baxıyır. Biri səxidir, eynəki səxavətlə. Hər yanda var da əmir olmur. Biri alimdir, eynəki elm ilə əmir olmunu baxıyır. Biri arifdir, eynəki irfan ilə baxıyır. Camidir də əmir olmunu Əliyə ibn Əbi Talib. Eynəki cami şinası ilə Əliyə baxıyır. Bilməyəm nə hissi var. Deyir, fərdayı ruzi qiyamət. Mən şikayət eləyəcəm Allahın məhzərinə. Milyard insanların içində qiyamətdə dad vuracaqam. Allah sözümü eşitcinə. Biləyirsiniz nə deyəcəyəm? Deyəcəyəm, niyə 25 il Əlinin əlinə bel çürünc veriblər, qələm verməyiblər, insan verməyiblər ta insan tərbiyət eləyə. Bir dənə qərbə, bir dənə qərbi nivisəndə bunu bu andaza başa düşüş. Bizdən həm dindir, həm kişdir. Bəli, azadədir. Deyir, əgər insanı versəydirər əlinə vəzin ki, quyu qaza insanın vücudunda bir çakənliyə eləydi. İnsandan nə kəşf olardı? Nə taflardı insandan? Deyir, mənim şikayətim Allaha budur ki, Allah gətirirlər ki, əlini vurublar kənara. Əli gəlsəydi, bəşər nizad tapar. Bəşəri əvəz elərdi. Bu insanı doldurardı. Liza Həzrət buyuruyor ki, bu libası xilafəti Allah xəyyatı aləmi vücud hər nəyi ot gərəkdir ki, əgər özündən toxudun xarab elədin, rişdələrin pəmbə olmalıdır.
axırı puç olmalıdır. Axırı bir hasıl idi. Qaçarsan, qaçarsan bir hasıl idi. Allezine çeferu amaluhum kesserabin beqiyatin yahsabuhu zamanu ma'a. Kur'an buraya onları şey hakikate çafirdiler. Onların emelleri serabdır. Abi hayat diyor. Fikirli abi hayatdır. Elan içse sirab olacak. Bu muhurtta bahsim vardı. Bahsiliyeceğim senin için. Fikirli abi hiyal eli, tevahhum eli. Ama serab kaçacak. Ne teşneleci ref olacak. Belki kayıtmaya da yeri yoktu. Ölecek. Yalaç olacak. Serab abnumadır ki insanı dalısıyca kaçırdı da kudreti bərgəs də yoxudur əvvəlinci nüxtiyə. Həlak olmalıdır. Əmal-i bəşəri ki həqiqətə kufr yetiribdir, serabdır, abi həyat döyür. Abi həyatı biz bəşər bu xiyalilik. İza caəhu ləm yəcətu şey, abi günüzü gələcəksən, istədiyin əmalın üstünə görəcəksən, hamısı batil imiş, heç nə mənə yox imiş. Ve vecedallah ve veffahu hesabe. Ama Allah'ı göreceksen ve hesabı yetişeceksen. Önce defter açacak, kitap açacak. Ondan bakacaksan göreceksen. 80 il bir hasil kaçmışam. Devendeci bir netice. Ellezine khasru enfusahum ve ehlihim. Yevmel qiyame. İnnel khasirin. Kimdir verşikestegan? اَلَّذ۪ينَ خَسِرُوا اَنْفُسَهُمْ وَاَهْل۪يهِمْ يَوْمَ الْقِيَامَةِ Onlar işi özlerin ve hanavadelerin ruzu kıyamette verşi kestileyivler. Verşi kestegani ebediyyat hasır insandılar. Gör ebediyyette neyin var terazıya koymayan? Bu Allah'tı biçende zinneci ver Allah'ın eline. Hayat-ı alem-i vücud. Huvel hayyul qayyum. La ta'khuzuhu sinatun ve la nawm. O biçim ona bakan adam kefir idi dey. Be halavet bixuram zar ki şahid sağist. Be iradet biçeşem dert ki dermanem azust. Be iradet biçeşem dert ki dermanem azust. Bəli. Be halavet bixuram zar. Zehr de verse halavet niye? Çünkü maslahat da zehri verir. Maslahat da. Vakti ki Hazreti Zekeriya gördü da çatıylar o Yahudi Lecuc Zekeriya'nı öldürmeye kavmi Yahud. Heminlerin asarlarının da bu kalıblara bu sahyonizm. Yahudi hakiki diyor ki bu çac Yahud. Ne kadar enbiya öldürürler bunlar. Ne kadar enbiya. Ekser enbiya ben İsrail'dendir. Bazı rivayette var. Kahı günde 70 tane peygamber öldürürler bunlar. Hemen kov. Onun geliydiler. Çefin gören, ribayiyen, şarabin içen onun. Ve çefin de deyiz. Esselen bize reysası narahat eylemiydiler. Adli zinnecilerine meşhurluydiler. Hazreti Zekeriya'nı kovlar, kovlar, Hazreti Cüdü çatırlar, Hazreti bir ağaca işare eledi ki, mənə pənah ver, ağac kovru sinəsini açdı, girdi içərisine ağacın. Güldü ağac ama biraz elə bil əbasından çöldə qaldı. Şeytan dedi, görürsünüz, girib bu ağacın. Əbəzin ki, deyələr, bu möcüzədir. Bəşərin ki, gözü tutuldu, şəhvət. Çünki qərəz Ahmet hünər puşide şud. Sat hicab az dil be suyi dide şud. Mereze düştün, gereze düştün. Da gözün yumulacak, örtülecek. Hakikati görebilmeyeceksin. Hakikatla daviye çıkacaksan, nizaya çıkacaksan, Allah'la muharibiye çıkacaksan. Çünkü içerindedir müşkülün. O gerez öz içerindedir. Müşkül özündedir, eşidedir. Bu iki elin bombasına çatıpsan deysen, Allah niye böyle eyledin, özün karab eleyipsen. Gör Allah deyən də ki, əvvəl zindəcindən yaşayıbsan, əgər yaşayıbsan, xəyat, hər nə gözəldir, o tikibdir, o biçibdir. Nə necə rani? Nə dilhurə? Niyə əhl-i beytin dilhurəsi yoxdur? Nə olur? Aramdılar, nəfs-i mütməinlərəri var. Nəfs-i mütməinlər.
Ondan şeytan görsətdi, poğru gətirər, dinə ərrə qoydular ağacın başından, iki bölələr Zəkəriyanı. Demirlər, bu ağac pənah verir, bəşər pənah vermir. Ağacın da şuuru var, bəli də. Əcəmadi ru be suyi can şəvid, qulquli əczai aləm bişinəvid. Alamda qulquladı. La ilahe illallah, subhanallah, elhamdülillah. Qulquladı alamda. Qur'an xəbər verir. Peyğəmbər xəbər verir. Sən eşitməyirsən, sən pəmbərə əzli şəhvət bərkəni. Pəmbə şəhvəti, bilə xərə, niş şəhvətdən ata bilərsən, hey, nə qədər şəhvətin düşün uzadıysan. Təmayilatı dünya qoymuş insan görə həqiqət, qoymuş insan eşidə. Çar elə insanı. Hər yanda bilə xərə, soğutu dünya var, orada hamımız hazırıq. Amma soğutu həqiqət qulağımıza çatmıyor. Allahdan kitab geldi Zəkəriya. Bəli, alan ərrəni qoyublar ağacın başından səni nisb böləcəklər. Sən gərək o ağacda sinəsini açmışdı ya, ağaca da deydin Allahım var, qaçıyam öz ətəyinə. Həzrəti Nuh deydi, fəfirru iləllah, tufan qalxandı səslədi, ay cəmat, dağa qaçmın, hamımız Allaha qaçın, tufanı da sizə aram elər. Qaçmadılar, hamısı məhv elədi. Kesilədi cəmiyyətədir. Bir dəfə mən qabağımı kəsdirdim, mənim acığım gəlir şiyələrdən. Niyə? Deyirsiniz, hamı cəhənnəmə gedəcək, fəqət biz beşdə gedəcək. Deyir, mən deməyəm. Deyir, bək, kimdir? Deyir, Allah deyir, 70 nəfər, 80 nəfər Nuhun keşisinə mindirdim, qalanın hamısını dünyasını təbah elədim. Hamısını cəhənnəmə apardım, avara qaldı. Deyir, məcə kesilətədir. Kesrətə döyüz, haqqı tanı ki. Kesrətə olsa şiədə əhli cəhənnəm, dünya 7 milyard cəmiyyətdir, 1 milyard deyək fəqəs sənin cəmiyyətin. Kesrət olsa, biz müsəlmanların da hamısı əhli cəhənnəmdir, qolları haqq döyür. Kesrət mülakidir, ya həqiqətə gerək tapasan. Həzrəti İbrahim Cəbrəili Əminə də etina eləmədi. Dedi, elmuhu kəfa bi hali. Ənbiyanın da rütbəsi var, ha? Sən niyə o ağac qanad, sinə açdı, oraya girdin? Nə eləyim, açdı, girdin? İndi ki, bu cürdü, ərrəb başından iki böləcək, ah da çəkməyəcəksən. Ərrəb iki böldü, ah da çəkmədi. Bir pəsəndəm, ansıra, canan pəsəndəm. O da zinnəcidir, balaca şeyə dünyanı dağıdır, qarqırımız, hayrimiz aləmi götürək. Nəvləmiz aləmi doldurək. Mən bəhər cəmiyyəti nalan şudəm, cofti bət halanı bi halan şudəm, hər kəsi əzdən xud şud yavrı mən, əz dəruni mən nə cost əsrarı mən. Buna qoşulur, bunu mühara qaçıysan. Əmir Əl-Mumunun buraya Allah xilafəti mənim əynimə tüçüb. Əmir Əl-Mumunun əynimə biçibdir. Hər kəs biçsə, bu dəyirman, bu asiyab, un eləməyəcək. Un eləməyəcək. Aqibət dərrət gəlüyəş qustu xan. Hər kəsi buğziydi, in buğziydi xan. Aqibət dərrət gəlüyəş qustu xan. Hər kəs qeyri bu süfrənin üstündə iləşsə, axırda oradan bir sümüş çıxıb onun boğazına keçməlidir. Süfrə mənəm. Hər kəsi boğuzid, qeyri in boğuzidir xan. Allah əlini bir unvanı süfrə intixab elədi. Alayı süfrə daiş becərəcək, adam öldürən. Şafəət becərəcək sən üçün. Maviyə becərəcək. Tül tarixə bax. Hamısı benham İslam gəlirdi, amma həqiqətdən yürüsən ruhundan xəbəri yoxdur. Bir xəbərdir. Ey bir xəbər, bəkuş ta sahibi xəbər şəl. Həzrət buyurdu ki, yənhədru innə məhəlli minha məhəllil qot minər rəha yənhədru anni əs-seyl vəla yərqa iləyyət teyr. Buyurdu, məndən seyllər caridir. Mən
آسیاب وسط حکومت اسلامیم و آسیاب فرراماز من سیز من میلی وسطیم فرراماز نتیجه ورمز امیر المومنین دیانده ده بیز مسلمانلار بو جونه قالمشو جرای سرور عالم اولیدوی عزیز عالم اولیدوش عوض این چی بیر بیرمزه داشت آخ بعد حضرت بی جنه دور انی از سیل من و داغم که مننن سیلر جارده ولا یرقا الی تیل هش اوجه مقام اوچن صاحب اندیشه فکر منه چطا بیلمز هش چه چطا بیلمز منه حضرت استمه که özün تعریفلیه مد هیلیه استه özün سنه تانتدیره قایف که دیسن نیه و حضرت و جور دانشید چون زمانه بزرگ جلب مجبور ده özün تانتدیره شناخت حجت الله مردم ها لازم ده دای سورا بحانه قالمیه دیه من تانمدیم قایلی دانش دیده تانده علینه ینه داره انیه سیل ولا یرگا الهیت تیر هیش تیاران الیم من چطا بلمست و نجور دانشه امیر المومنون بارسنده نجور مطلبن حق ندائلیش میریم مش ابن عبدالحدید معتزلی ندی دی گلتو لیر برق لذی شقت دوزا فچن زنجبین هناو که مجدعو deyip danışı özüyle de şiirin şair hiyalatında danışardı. Öz şiarında de bir baktım köyde ildırım vuruydu, ildırıma danıştım. Dedim o ildırıma dedim ki ya bergu ince tel garife kullahu ey ildırım eğer şahiyysen bir ücün deyi necefe menden bir necefe yetiricinin haki necefe denen atara oca taallamu men be arzıça mudavu خاچی نجف بلیسن اردا چیم یاتوب ابن عبدالحدید معتزلی دی اشاعر دو اشاعر مذهب دو معتزلی مذهب دو علماء اهل سنت دن دو علینون بارسنه سوزدر دی بله همه سوزدره چی بیز دیمش چوخ سری سوزدر دی اصلا سوزدر دی دیمالو دوی دادای دیه بیلمیم بس سوزدره خلاصم به ملاحظه این چرای وحدت ملاحظه لیه صلوات بر محمد آل بونو کتارم سنه بی روز اخیم آمان دولاسون شب قدرم چورم امیر المومن علمیز نیابشم یا برق این جیت الغری فقل لو اتراو چه تعلم من به عرض شموده خاک نجف بلیسن سنده چیم یاتم فیچه امران الخلیل و بعده ایسا و یقفیه و احمد و یتبه سنده ایب موسای چلیم ده ایسا ده احمد رسول الله ده بل فیچه جبریل و میکائیل و ملل اعلا ازمه و سندن اسرائیل اسرافیل یاتب میکائیل یاتب جبرائیل یاتب ملل اعلا ملل ایچی مقربون همسو سنده یاتب چون علی وارورده علی یاتب بل فیچه نور الله جل جلاله سنده اللهون نوری تجلی داده لزویل ابسار یستشف و یلمو هر کسون جزو وارده جره یو نوری اون نورو جزدره درخششی وار فیچه الامام المرتضا فیچه الوسیع المستبا فیچه البتین الانزعی دید سنده علی یاتو باخرده اونان دید لیفی که معتقدون سعج شفو سرده و علی ایچرده بی اعتقادم واسنه در özümü ساخلیه بیلمیم öz اسرارمی دیجیم بو اسرار من پیش سنمو بورید
Biz fişar gətirik sinəmə. Gələk bu sirrin üstünə açam. Sirrin nəcü? Fəl yəsqi ərbabun ha vəl yəsməu. Ey üqələy aləm, eşidin İbn Əbil Hədiq istəyid danışa. Huş beguzarı huşdar, huş beguzarı huşdar. Hiyə nəfsətun məstur. Yutfi bərduha, mənim bu halım o hal mərizə bənzəyir ki, bir ah çəkəndə hissası rahəti eləyər. İstəyən bir ah çəkəm, hər rüz səbabəti fəzlunu oğdəv. Ateşi eşk məni fişarə qoyubdu, qoy deyim, nədir sözün? Və la heydərum, ma qavnəti dünya və la cəm'ül bəriyyətü əcməv. And olsun Allah, heydər olmasaydı aləm yox idi. Heydər olmasaydı Allah qələm götürüb xilqəti yazmazdı. Lola heydərun Vallahi lola heydərun ma qanəti dünya və la cəm'ül bəriyyətü əcmə olmazdı əlisiz. Nə deyim sənə? Assalamu aleykum ya alam Beyt-i-Nubuv ve mavzar sala ve muhtelefel melat ve mehbetel ve مهدنا الرحمة شهدای مدافعیرم اولسید زلی شهید olmazdı. علی قالardı بشریت için مظلوم olmazdı بشریت. Mahi Ramazan gecələri Əliyə nə keçir? Şəbinuzda bu gecə Ümmü Qulusuma qonaqdır. Hər gecə balıların birinə qonaqdır. Qərq idi ibadətdə Əmirul Mömin, təvəccühda. Elə özü məşğul ibadət dua idi. Ümmü Qulusum bir təbəq gətirdi, onda deyə bir kasa süt qoydum, biyaz çörək qoydum, iki qurs çörək, biyaz duz qoydum. Ondan Həzrət bir döndü, Faruq oldu, bax, dedi, qızım, mən iş... Görürsən mən ilə iqtida eləmişəm qardaşım Rəsulullah, mən görmədim bir dəfə iki xuruşdilə çörəyi yə. Mən iki xuruşdilə çörəyi yemərəm, qızım. Mənə həm süt qoyubsən, həm duz qoyubsən. Nə cür iftar elədim, necə loğma çörəyi yedim. Gecəni sübhəcədə məşğul idi. Əslən aramışı yox idi. Ümmü Qulusum deyə hey durub ulduzlara baxıydı, danışıydı. Öz-özünə deydi ki, qardaşım vədə verən vaxtdır. Valla, yalandır. Əsə eyni həmin əlayimdir, əlinin ölüm vaxtdır. Allah... Gecəni məşhur ibadətdir, özünə deyil, möhkəm olalım. Ümmü Qulusum nicaran olay, baba, niyə biləsin, qızım, indiyəcəd belə olmamışdım, mən tamamı qəhrəmanan meydanı cənclə rüvəru gəlmişəm, amma bir alay ozad. Qızım, gedim, yoxun naşib bir vədə. Bəlkə yoxun. Ümmü Qulusum nicaran olay. Sübh vaxtında
Ağa duruyor düşüyor yola. Neçə dənə deyim, murğabı vardı həyatda. Əbu Abdullah Hüseyin üçün hədiyyə gətirmişdi. Bu murğabilər səs saldırır. Yapışdılar ağanın əbasınla. Ağa buydu, bunlar mən üçün nohu oxuyaylar. Onu gülüşüm gənin nicərar. Zahirən çağrı Həzrət Əbu Abdullah Hüseyin gəlir. Qapıdan çıxanda əbası keçir qapıya, ayrılmayı qapıdan, qapını yerindən çıxardı qoyu yerə. Əbu Abdullah Hüseyin gəlir, dalı sizir bir şey, ağa buyurur ki, an veriyəm o həqiq edəri ki, boynunda varım, bu dalınca da gəlmə qoyu tək edim. Gəldi məccidi Kufiya, iki rəkat. Müstəhəbbi namaz qılıb, ondan getdi məscidin üstünə, bəray ağarın var Əli bir əzam verdi. Allah əzam verdi, Əli Kufiya, nə olacaq? Ya Mevla, mərdum gəlin namaza, ağa gəldi aşağı, gəldi getdi mihrabində dayandı. İki rəkət namaz mihrabində bizdə əbbi namaz. Bəzi nəqli də var, onlar iki məsciddə yatmışdı qəbləsin ki, namaza dayanamısın, oyandırdı. İbn-i Müccəm də fikrə getmişdi, yorulmuşdu sübəcən. Nə eləyim, özü yadına düşəydi, Peyğəmbər buyurdu, Həzrət Əlini öldürən əşqəl əşqiyadı. Yıxılmışdı ağzı üstə, ağa bir təpri ilə vurdu, buyurdu, şeytan yuxusudur, o cür yatma ki, İbn-i Müccəmi də oyandı. Dayandı namaza, o haldaydı ki, Hüsrətdən İbn-i Müccəm ləyini istifadə elədi. Cəmciri nələndirdi əlinin başına. Əmiri Əbdübəd, Əmr ibn Əbdübəd, cəmciri vurmuşdu, ağanın başı bölünmüşdü. Cəmcir ibn-i Müccəm düşdü onun rəddindən, başında alnı cəmpöldü. Ağa dayana bilmədi əvuzda ya. Oturdu yere, ay düşdü, əzab cəmləşdi. Yeyinlə göğün arasında Cəbrəil əmi səsləndi. Əhlə ələm təhəddəm edər qanul huda, qutil əl mürtəza. Əli ələm ərkanı hidayət verana qaldı, əlini öldürdülər. Ay, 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 bu səzi əvvəldə Həsən Hüseyin əleyhissəlam eşitdilər, Allah Zeynəbnə halə qaldı. Qaça qaça gəldilər məccidə, gördülər babaları qan içindədir. Halləşdilər namaza dayana dayanamadı, Həsən əleyhissəlam keçdi imamət elədi cəmaətə, sonra bir palaz götürdülər. Arası bir quş əzinlə yapış. Əlini qoydular palaza. Cədirəylər öz durdum əlinə, bir az qalıydı evinə, buyurdu Həsən balaya, sen balaya, qoyun palazı yerə, əlimdə yapışın qoyun özüm yol yeriyim baba məniyə, axı Zeynəm məni bu halda Zeynəb qorxar, narət olayar, ağa kəş gələydin Kərbələ.
yazıqımız eylesin. Bir şey Allah olacak. Ben de böyle halimle okuyacağım bir şey Allah inşallah. İnşallah göre bu gece Leyletuk'a hayrun min alif şehrun min aylı yolu yeriye bilersen. Emirul Mumin'in muhabbetiyle yolu yerime asan. Fürsət olacaq, rüfəqələr dəst olmazsa da olsa alsınlar, ya bir 5-10 dəqiqə bəzi bəndəhayı duayı coşan kəbir oxunsun, inşallah mən xidmətinizdə varam. Salavat bər Muhammed, alı Muhammed. Amin.